Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə gözəl bir ev təqdim edirəm. Ev yerləşir Sabunçu rayonu Maşdağa qəsəbəsində. Maşdağada notariusun arxasında yola yaxın, yolu asfalt olan gözəl bir evimiz satışdadır. Həyətində sanitar qovşağı, əl üz yumaq üçün yeri və gül çiçək əkmək üçün yer qoyulub. Sənəd evində torpağında, kupçası da ipotekaya yararlıdır. 2 sot yarım torpaq sahəsində inşa olunub, 2 dənə podvalı var. Keçək evin içərisində sizə təqdim edim. 4 otaqdan ibarətdir. Solda evin terasıdır bu cür. Səliqəli bir terası var. Keçək evin içərisinə. Polu laminat 4 otaqdan ibarətdir. Solda evin mətbəxi yerləşir. Terasa çıxışı var. Sağda evin qonaq otağıdır. Dairəvi qoşa daşla inşa olunub. Bir dənə bax belə yataq otağıdır. Solda bir dənə ikinci yataq otağı. Sanitar qovşağı evin içərisində aksesuarları quraşdırılıb. Başda sağda bir sonuncu yataq otağıdır. İstilik sistemi kombi, sənəd, kupça, qiymət 128 min manat. Real alıcıya endirim olunacaq səhifəmdən gələn alıcıya.